Neftçalada kütləvi pambıq əkininə start verilib. Ötən il rayonda ümumilikdə 5972 hektar sahədən 23041 ton pambıq yığılaraq təhvil verilib. Bu göstərici 21 pambıqçılıq rayonu arasında Neftçalanı 3-cü sırada qərarlaşdırıb. 2021-ci ildə isə 6783 hektar sahələrdə pambıq əkini nəzərdə tutulub. Bugünə qədər 2700 hektara yaxın sahələrdə çiğit səpini həyata keçirilmişdir. Hal-hazırda gördüyünüz kimi çiğit səpini prosesi davam etdirilir. May ayın 15-inə qədər çiğit səpinin Neftçala rayonunda başa çatdırılacaqdır. Və hədəfimiz keçən də olduğu kimi Neftçala rayonunda məhsuldarlıq 39-40 sentnerdir. Neftçala rayonunda 3 pambıqçılıq şirkəti fəaliyyət göstərir. Bu şirkətlərlə 1578 istehsalçı müqavilə bağlayıb. Həmin şirkətlər tərəfindən torpaq mülkiyyətçilərinə avans qismində gübrə və lazımi texnikalar ayrılıb. Çiğit səpini aparan fermerlər qeyd edir ki, rayonda su problemi olmasına baxmayaraq, bu il məhsuldarlıq bol olacaq. Hər hektara 25 kilogram, 27 kilogram arasında çiğitimiz gedir. Yerə şükür Allah'a təmiz aratdı. Yəni, heç bir problemimiz yoxdur hələlik. Məkin gedir öz qaydasında. Keçən gün mən özüm məkmişdim 8 hektar, 40 sentiner pambığı götürmüşdüm. Bu il 7 hektardır. Yarın ki, həmin məhsulları yenə olacaq. Neftçalada paralel olaraq melorasiya və su təsərrüfatı sayəsində də işlər davam etdirilir. Rayonun suvarma sistemləri idarəsi pambığın inkişafına xüsusi dəstək olan su kanallarının lildən təmizləməsi prosesini həyata keçirir. Xəzər dənizinin suyunun Kür çayına axması nəticəsində suyun Aslanlı yaşayış məntəqəsinə qədər şorlaşmasına baxmayaraq, əkilməsi nəzərdə tutulan pambıq sahələrinə gəlincə isə 6320 hektar sahədə arat işləri aparılır. Aparılan arat işləri hamısı demək olar ki, şirin suna aparılıb. Kür çayına, dəniz suyunun müdaxiləsinə baxmayaraq, həmin ərazilərdə şirin sudan aparıldığı üçün hal-hazırda bugün əkin çəpin də aparılır. Lindən təmizləmə işləri kanallarda qrafik əsasən aparılır. Hidrotenki qurulan cari təmirdə qrafik əsasən aparılır. Hal-hazırda nasos stansiyalarının təmiridir, elektrik avadanlarının təmiridir. Onlar hamısı qrafik əsasən təmin edilib və hassas vəziyyətdədirlər. Qeyd edək ki, Neftçala pambıqçıları bu il əsasən pambığın Bəyaz Altun, Karlo Karizma, Gəncə 100, Gəncə 114 kimi yüksək reproduksiyallı sortlarına üstünlük veriblər. Çiğit səpin işlərinin may ayının birinci 10 günlüyünə qədər tamamlanması nəzərdə tutulur.